içtimai hayatımızın bütün sahelerinde olduğu kimi medeniyet ve incesenette de köklü değişiklikler baş vermiştir. Zamanın talebi tiyatronun inkişafını şekillendirerek onun diğer sanat növlerini perdendiren birçok keyfiyetlerini yüze çıkarır. Yarandığı günden bugüne kadar her zaman müeyyen belli ideoloji məqsədlere hizmet eden tiyatr öz təhsili ifadə vasitələri və gücüyle ənənəvi duruşda tez-tez dəyişikliklər yaratmağa çalışıbdır. Ənənəvidə çağdaş tiyatr olan Sərhəd zamanında yaşanan ictimai keçidin həm siyasi, həm dini, həm də iqtisadi dəyişikliklər uğradığını görürük. Bugün çağdaş tiyatr qlobalaşmış dünyada informasiya cəmiyyətini yaşayır və yaradır. Və sintetik həmçinin zaman və məkan sənətləri olan tiyatrın bu cəmiyyətdə tutduğu yer nədən ibarətdir? Çağdaş tiyatrın informasiya cəmiyyətində mövqeyini müəyyən etməzdən öncə informasiya cəmiyyəti terminin mahiyyətini aydınlaşdıraq. İnformasiya cəmiyyəti anlayışı 1960-cı illərin əvvəllərində Yapon sosial elmlərində istifadə olunmağa başlayıb və artıq 50 ildən çoxdur ki, elmi nəzəri tədqiqat obyektinə çevrilib. İnformasiya cəmiyyətinin əsas fəlsəfi mənası bütün insanların informasiya, bilik tələbatını ödəməkdən, onların düşüncələrini və istədikləri məlumatı ictimaiyyətə çatdırmaqdan ibarətdir. Burada əsas məqsəd informasiya bolluğunu yaratmaq və bu prosesin köməyi ilə bəşəriyyətin qarşısında duran problemləri həll edərək cəmiyyətin inkişafını təmin etməkdir. Bu mənada Roland Barthes'in "Teatr əsil polifonik informasiyadır" kəlamını xatırlasaq, teatrın elə təməlindən bir informasiya cəmiyyəti modeli olduğunu aydın görərik. Yəqin teatr sənətinin yeni illər sınavından çıxıb bugünə də gəlməsinin əsas səbəblərindən biri də budur. Lakin canlı sənət növü olan teatr, bugün informasiya cəmiyyətinin əsas səbəbkarı sayılan kompüter, internet texnologiyalarının, sosial şəbəkələrin yüksək inkişafı üzündən həm də müəyyən problemlər yaşayır. İnformasiya bütün sektorlarda dominant rol oynadığı üçün informasiya əməyi anlayışı formalaşmışdır. İstehsal sektorunda, xidmət sektorunda, biznes sektorunda və digər bütün sektorlarda insanlar kompüter, telefon və ya digər cihazlar vasitəsilə öz işlərini asanlıqla istədikləri yerdən çox qısa müddətdə yerinə yetirmə imkanı əldə etmişdilər. Hər şeyin bu qədər asanlaşdığı zamanda insanlar üçün tamaşaya baxmaq, teatra doğru yol almaq zəhmətli iş kimi görsənir. Teatr canlı sənətdirsə, onu ekrana sıxışdırmaq doğru olarmı? Əlbəttə ki, xeyr. Axı teatrın başlıca özəlliyi onun canlı olmasındadır. Deməli, biz ekran vasitəsilə insanların marağını və diqqətini cəlb edərək canlı sənəti gətirməliyik. İstənilən halda biz incəsənətin teatrın təbliğatı işində interneti, mobil vasitələri görməsinə gələ bilməliyik. Hər şey normal olduğu zamanlarda belə, yəni pandemiya ilə əlaqədar tətbiq olunan karantindən öncə də teatrlara gedənlərin sayı bir o qədər çox deyildi. Karantin isə tamaşaçıların sayını tamamilə sıfırladı. Sanki həyatımızın işıqlarını söndürdü. Pandemiyadan əvvəl internet həyatımızın 70%-ını təşkil edirdisə, karantin dövründə 30% artaraq həyatımızı tamamilə zəbt etdi. Bütün hər şey bir ekrana sığışdı. Yəni, həyatımızın çox hissəsinin internetdən ibarət olduğu bu son 3 il ərzində hər bir informasiyanın asanlıqla yayılmasının saniyələr içində milyonlarla insana çatmasına şahid olduq. Bəs internetin imkanlarından incəsənətdə, xüsusən də teatr sənətində yetəri qədər istifadə edə bilirikmi? Teatrlarda ənənəvi üsullarla yanaşı, müasir texnologiyanın imkanlarından yararlana bilirikmi? Düşünürəm ki, yetəri qədər yox. Əksinə, ənənəvi formada belə teatra gəlib tamaşaçıya baxan insanların əllərindəki ağıllı telefonlar teatrla tamaşaçı arasında sanki 5-ci divardır. Yəni, bir bildirim səsi bizi tamaşadan yayındıra bilir. Kütləvi informasiya vasitələrin ən məşhuru televiziyadır. Teatrla rəqabət aparan və onun tamaşaçılarını özünə çəkən vasitələrdən biri də elə hər bir evin daimi sakin olan bu məşhur qutudur. Əvvəllər televiziyalar teatrla əməkdaşlıq şəraitində işləyir və tez-tez həm teatrla oynanılan, həm də televiziya studiyalarında hazırlanan tamaşalar çəkib göstərirdilər ki, bu həm də teatr sənətinin təbliğ xidmət edirdi. Bugün isə əyləncəli şov proqramlarının zəbt etdiyi telemekanda təkcə mədəniyyət kanalının çıxmaq şərti ilə demək olar ki, teletamaşalara rast gəlinmir. Telekanallar tamaşaçılara şov proqramlarla yanaşı daha çox sənədli və bədii seriallar təqdim etməyə üstünlük verirlər. Televiziya tamaşaları isə telekanalları maraqlandırmır. Halbuki 90-cı illərin əvvəllərində televiziyanın ən maraqlı, çəkici, tamaşaçı soxulan istiqamətlərindən biri məhz teletamaşalar olmuşdu. İndiyə kimi onlarla televiziya tamaşaları var ki, bugün də tamaşaçıların yadından çıxmır. Artıq 21-ci əsrdir. Texnika sürətlə inkişaf edir. Bu texnikanın içində yaşayan tamaşaçını köhnə üsullarla razı salmaq
texnikanın içində yaşayan tamaşaçının köhnə üsullara rəğbət salmaq mümkün deyil. Tarixən daha qədim sənət olan teatrın köhnə rəqabətində özünü necə aparması bir qədər köhnəlmiş məsələdir. Amma yenə də virtual, vizual janrların tuğyan etdiyi 21-ci əsrin sürət ritmində teatr bir qədər arxaik təəssürat yaradır. Kino yarananda teatrın əndişələndiyini duymamaq mümkün deyildi. Günümüzdə teatrla kino tamaşaçısının sayının müqayisəsində təəssüf ki, teatr uduzur. İnsanlar eyni gündə, eyni saatdə olan filmə və tamaşa arasında seçim etməli olanda əksəriyyət filmi seçir. Müasir texnologiyalara, texnologiya adekvatlılığı baxımından kino teatrdan irəlidədir. Kino həmçinin öz texnoloji mobilliyini, daşınma imkanları baxımından da böyük üstünlüklərə malikdir. Hər hansı filmi harasa aparmaq, harasını nümayiş etdirmək üçün teatrda olduğu kimi böyük kollektivi, dekorasiyaları harasaqlaşmaya ehtiyac yoxdur. Bugün rəqəmsal texnologiyalarla çəkilən filmləri internet vasitəsilə istənilən yeri göndərmək və istənilən məkanda nümayiş etdirmək mümkündür ki, bu da kino sənayesinin daha geniş inkişafına və yayılmasına şərait yaradır. Beləliklə, ölkəmizdə günü-gündən inkişaf edən informasiya cəmiyyəti, yüksək texnologiyalar, incəsənətin digər növlərə yaranmış rəqabət şəraiti teatr sənətinin qarşısına yeni tələblər qoyur. İnsanlar maraqlarını daha çox cəlb edən əyləncələrin mövcud olduğu dövrdə teatrı lazımsız əşya kimi kənarda qalmaq təhlükəsini uzaqlaşdırmaq üçün onun sintetik və canlı sənət növü kimi üstünlüklərini istifadə etmək, dövrlə ayaqlaşmasına, müasirləşməsinə çalışmaq lazımdır. Teşekkürler kızım. Kimin ne sualı var? Aydındır. Kızım erişebilirsin.